Salam hörmətli izləyicilər. Məlum olduğu kimi vətəndaş Qəbələ rayon sakini Həmidov Səyavuş İbrahim Xəliloğlu 2022-ci ilin 29 noyabr tarixində Qəbələ rayonunda mürəkkəb relyefli dağlıq ərazidə naməlum şəraitdə itkin düşüb. Şəxsin itkin düşməsindən artıq 50 gündən çox müddət keçir. Təəssüf ki, axtarışlar hələ ki bir nəticə verməyib. Hal-hazırda biz Siyavuş Həmidovun itkin düşdüyü ərazidəyik və müsahibimiz Siyavuş Həmidovun qardaşı Mehdi Həmidovdur. Mehdi bəy, həm izləyicilərimizi, həm də bizi belə bir sual maraqlandırır. Hal-hazırda itkin düşən şəxsin axtarışları davam etdirilirmi? Deməli, çox sağ olun. Deməli, bu düzgün sual verdiniz. Bizim qardaşımız itkin düşməyindən bir 50 gün vaxt keçir. 50 gün keçməsinə baxmayaraq demək olar ki, mütəmadi axtarış tədbirləri həyata keçirilirdi. İndi bu günlərdə havanın iqlim şəraiti biraz sərt olduğuna görə müvəqqəti axtarış işləri dayandırılıbdır. İndi bu yaxın günlərə, yaxın bir-iki gün ərzində axtarışlara geniş şəkildə deməli, biz müraciət eləmişik yenə də fövqəladə hallarla polis orqanları bir yerdə geniş axtarış işləri davam etdiriləcək və bizim şübhələndiyimiz, baxa bilmədiyimiz yerlərə yenidən baxış keçirilib, qardaşımın tapılmasına və sağ-salamat tapılıb ailəsinizə qoşulmasını, qovuşmasını inşallah arzu edirik. Məlumat verdik yerli polis şöbəsinə, sağ olsunlar, onlar da bizə kömək verdilər. Demək olar ki, biz səhərə kimi, deməli, bu əraziləri, Lunapark ərazisinə, Lunaparkın quruq hissəsi deyirlər, bu əraziyə bir də çayın sağ hissəsi, sol hissəsi və deməli, şəhər istiqamətində digər yerlərə də baxış keçirdik. Çox təəssüflər olsun ki, biz qardaşımızı tapa bilmədik. Bu günə kimi də axtarışlar davam etdirilir. Qardaşımdan bir xəbər yoxdur. Biz Allaha ümid edirik ki, inşallah qardaşımız sağ-salamat tapılar, ailəmizə qovuşar. Hamısına mən dərin təşəkkürümü bildirirəm ki, bu xilas edicilərə, qardaşım itkən düşəndən bu günə kimi demək olar ki, mütəmadi olaraq onlar axtarışlarda, qardaşımın axtarılıb tapılmasında bizə yaxından köməklik eləyirlər. Mən bir daha sizin efir vasitəsindən dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm və ümid edirəm ki, inşallah qardaşım tapılar, sağ-salamat ailəsinə qovuşar. Deməli, bu hadisədən bəri bizim qohumlarımız, o cümlədən əmim olanları, dayım və demək olar ki, bu yaxınlarda bir gün bu hadisə ilə bağlı bir gərginlik keçirdi və ona çox böyük təsir göstərdi ki, o deməli insult oldu. Bax, belə bizə bir pis bir təsir göstərdi ki, yəni qohumlar arasındakı qardaşımın birdən-birə itkin düşməsi həqiqətən də Qəbələ ictimaiyyətinə də mən buradan fürsətdən istifadə edib mühtəşəm Qəbələ cəmaatına çox minnətdarlığımı, təşəkkürümü bildirirəm dönə-dönə ki, bizim Qəbələ cəmaatı həqiqətən də ta qədimdən qədir bilən cəmaat olubdur. Mən onu da əyanı şahid oluram, görürəm, tez-tez telefon vasitəsilə şəhərə çıxanda tez-tez məndən xəbər bilirlər. Qardaşımın tapılması barəsində məndən sorurlar. Mən bir daha minnətdarımı, təşəkkürümü bildirirəm. O cümlədən sizə Qəbələ TV əməkdaşlarına, Sərəf mənim sizə, sizin rəhbərliyinizə, kino operatorumuz bizim Mehdi bəyə də mən təşəkkürümü bildirirəm ki, bugün siz dəyərli vaxtınızdan ayırıb gəlib bizimlə burada müsahibə götürürsünüz. Allah sizə can sağlığı versin. Qardaşım sahibkardır. Qəbələdə xeyirxah bir insan kimi tanınıb. Çox xeyirxah. Deməli, 44 günlük Vətən müharibəsi dövründə orduda döyüşən əskər və zabitlərimizə isti pal-paltar və digər geyim əşyaları dəfələrlə göndərmiş və qazi şəhid ailələrinə daima diqqət qayğı göstərmişdir. Mehdi bəy, belə bir sual da vermək istəyərdim mən sizə. Deməli, bu aradan ötən 50 gün müddətində həm səlahiyyəti olan insanlar, polislərdir, Fövqəladə Hallar Nazirliyinin işçiləridir. Yəni, bunların da yəni öz versiyaları olub, yəqin ki, və adi vətəndaşlar da Siyavuş bəyin itkinliyi ilə bağlı müxtəlif versiyalar irəli sürüblər. Siz onun bir qardaşı olaraq hansı versiyanın üzərində dayanırsınız? Valla, bizim üçün çox ağırdır qardaşımın belə bir vəziyyətdə itkin düşməsi. Çünki ağla gəlməyəcək bir dərəcədə, bax, belə bir ərazidə qardaşımın itkin düşməsi
Artık necə deyim, o fikirləşdiyimiz fikirlər necə deyim sizə, gündə bəlkə də 100 dənə beynimdə fikirləşirəm, necə ola bilər, hara gedə bilər, hansı şərait yetkin düşə bilər. Artıq bu sualın qarşısında mən aciz qalıram. Telefonla zəng çatmaması nədən xəbər verir? Telefonla zəng çatmaması ondan xəbər verir ki, qardaşım elə bir belə deyim ki, yəni o özündən asılı olmayan bir vəziyyətdədir. Çünki o elə bir məsuliyyətli bir insandır ki, o hər zaman telefondan ona zəng çatıb və birinci zəng zamanı o telefonunu açıb qarşı tərəfə cavab veribdir. İndi artıq 50 gündən də vaxt keçməsinə baxmayaraq qardaşımdan hələ də bir xəbər yoxdur. Hə, bu da onun deməyə əsas verir ki, qardaşım artıq belə deyim ki, necə deyərlər, hansısa bir o qüvvələr tərəfindən götürülüb ya da vallah versiyalar çoxdur. Beləliklə, hörmətli izləyicilər, siz itkin düşən şəxsin Səyavuş Həmidovun qardaşı Mehdi Həmidovu dinlədiniz və Mehdi Həmidov bildirdi ki, hava şəraiti imkan verəcəyi təqdirdə axtarışlar bərpa olunacaq. Biz də ümid edirik ki, bu axtarışlar heç də nəticəsiz qurtarmayacaq və Səyavuş bəy öz ailəsinə, doğmalarına, yaxınlarına qovuşacaqdır.